Bonjour tout le monde. Hamıya salam. J'espère que vous allez bien. Ümid edirəm ki, yaxşısınız. Si vous n'êtes pas abonné à ma chaîne, əgər kanalıma abunə deyilsinizsə, abonnez-vous, abunə olun. Si vous préférez mes vidéos, əgər videolarımı xoşlayırsınızsa, mettez des likes, like koyun. Merci d'avance. Öncədən təşəkkür. Aujourd'hui, je voudrais parler de la voix passive. Alors, on commence. Elə isə başlayırıq. Les types du verbe. Feilin növləri. Le verbe a deux types. Feilin iki növü var. La voix active, məlum növ. La voix passive, məchul növ. Qu'est-ce que c'est la voix active? Məlum növ nədir? À la voix active, məlum növdə, on sait qui fait l'action. Hərəkəti icra edən bilirik. C'est-à-dire, on connaît qui fait l'action. Hərəkəti icra edən məlum olur. L'action est active. Hərəkət aktivdir. L'action se passe par le sujet. Hərəkət mübtəda tərəfindən icra olunur, baş verir. C'est-à-dire, yəni ki, c'est le sujet qui fait l'action. Hərəkəti icra edən mübtədadır. Par exemple, məsələn, le soldat écrit une lettre à ses parents. Əskər valideynlərinə məktub yazır. Dans cette phrase, le mot soldat est le sujet de la proposition. Bu cümlədə əskər sözü cümlənin mübtədasıdır. Donc, l'action est faite par le soldat. Hərəkət əskər tərəfindən edilir. L'autre exemple. Başqa nümunə. Le malade souffre à cause de sa maladie. Xəstə, xəstəlik yüzündən əziyyət çəkir. Le mot malade est le sujet de la proposition. Xəstə sözü cümlənin mübtədasıdır. L'action est faite par le malade. Hərəkət xəstə tərəfindən edilir. 2. La voix passive, məchul növ. La voix passive se forme à l'aide du verbe être et du parti passé. Məchul növ etir feilinin və keçmiş zaman feil sifətinin köməyi ilə düzəlir. Le parti passé s'accorde avec le sujet à la voix passive. Məchul növdə mübtəda ilə keçmiş zaman feil sifəti uzlaşırlar. Par exemple, məsələn, le devoir est fait. Tapşırıq edilir. Les devoirs sont faits. Tapşırıqlar edilir. Dans la première phrase, birinci cümlədə, le sujet est au masculin. Mübtəda kişi cinsindədir. Pour cela, buna görə, il ne s'accorde pas avec le parti passé. O, keçmiş zaman feil sifəti ilə uzlaşmır. Mais dans la deuxième phrase, amma ikinci cümlədə, le sujet est au pluriel. Mübtəda cəmdədir. Et il s'accorde avec le parti passé. Və o, keçmiş zaman feil sifəti ilə uzlaşır. Maintenant, regardons les autres exemples. İndi digər nümunələrə baxaq. La lettre est écrite. Məktub yazılır. Les lettres sont écrites. Məktublar yazılır. Dans la première phrase, le sujet est au féminin. Birinci cümlədə mübtəda qadın cinsindədir. C'est pourquoi, buna görə də, on ajoute e à la fin du parti passé. Keçmiş zaman feil sifətinin sonuna e hərfi, yəni əlavə edirik. Mais dans la deuxième phrase, amma ikinci cümlədə, le sujet est au pluriel. Mübtəda cəmdədir. Et on ajoute s à la fin du parti passé. Və keçmiş zaman feil sifətinin sonuna s əlavə edirik. Alors, on voit que, elə isə görürük ki, à la forme passive, məchul növdə, le sujet et le parti passé, mübtəda və feil sifət, s'accorde en genre et en nombre. Cinsə və kəmiyyətə görə uzlaşır. À la forme passive, məchul növdə, le sujet ne fait pas l'action. Mübtəda hərəkəti icra etmir.
L'action se réalise par le complément d'agent. Hərəkət icraçı tamamlıq tərəfindən həyata keçirilir. On utilise les propositions par ou de devant le complément d'agent. İcraçı tamamlığın qarşısında par yaxud de sözünlər istifadə olunur. Par exemple, məsələn, le livre est lu par l'enfant. Kitab uşaq tərəfindən oxunur. Les articles sont écrits par les journalistes. Məqalələr jurnalistlər tərəfindən yazılır. Faites attention, dikkat edin. Dans ces phrases, bu cümlələrdə, le mot d'enfant et le journaliste, jurnalist və uşaq sözləri, sont les compléments d'agent, icraçı tamamlıqlar. C'est pourquoi, buna görə də, on a été utilisé la préposition par sözünüsü istifadə olunub, devant le mot enfant et journaliste. Buna görə də uşaq və jurnalist sözlərinin qarşısında par sözünüsü istifadə olunub. L'autre exemple, digər nümunə. La mère est aimée de ses enfants. Ana uşaqları tərəfindən sevilir. Les rues sont couvertes de neige. Küçələr qarla örtülüb. Bu nümunələrdə isə icraçı tamamlığın qarşısında de sözünüsü istifadə olunub. Après ces verbes, on utilise la préposition de à la forme passive. Bu feillərdən sonra məchul növdə de sözünüsü istifadə olunur. Par exemple, məsələn, aimer, sevmək, adorer, çox sevmək, détester, haïr, nifrət etmək, estimer, respecter, hörmət etmək, accompagner, müşayiət etmək, connaître, tanımaq, entourer, əhatə olunmaq, remplir, doldurmaq, suivre, əməl etmək, couvrir, örtmək. Maintenant, regardons les phrases. İndi cümlələrə baxaq. Cet acteur est connu de tout le monde. Bu aktyor hamı tərəfindən tanınır. La maison a été entourée de soldats. Ev əskərlərlə əhatə olunub. La voix passive se forme avec les verbes transitifs. Məchul növ təsirli feillərlə düzəlir. Ce sont les questions de verbes transitifs. Bunlar təsirli feillərin suallarıdır. Kimi, nəyi, haranı. Par exemple, məsələn, le texte est traduit par le professeur. Mətn müəllim tərəfindən tərcümə olunur. La règle est expliquée par l'enseignant. Qayda müəllim tərəfindən izah edilir. Les cotons ont été ramassés par les femmes. Pambıq qadınlar tərəfindən toplandı. Après les prépositions par et de, par və de sözünülərindən sonra, on utilise les pronoms toniques. Vurğulu əvəzliklər istifadə olunur. Les pronoms toniques ce sont. Vurğulu əvəzliklər bunlardır. Moi, mən, toi, sən, lui, elle, o, eux, elle, onlar, etc. vs. Faites attention aux phrases. Cümlələrə diqqət edin. La fête Noël a été organisée par lui. Noel bayramı onun tərəfindən təşkil olunub. Les cadeaux seront achetés par eux. Hədiyyələr onlar tərəfindən alınacaq. La chambre sera réservée par toi.
Otaq sənin tərəfindən sifariş olunacaq. Faites attention, diqqət edin. Après la préposition par sözünün üstündən sonra nous voyons les pronoms toniques. Vurğulu əvəzlikləri görürük. Lui, eux, toi, etc. On continue. Davam edirik. Les verbes qui se conjuguent avec le verbe avoir. Avoir feillə təsrif olunan feillər s'emploient à la forme passive. Məhsul növdə işlənirlər. Regardons les phrases. Cümlələrə baxaq. Le dîner est préparé par le cuisinier. Nahar aşpaz tərəfindən hazırlanır. L'autre exemple. Digər nümunə. La pièce est jouée par un groupe d'acteurs. Pièce bir qrup aktyor tərəfindən oynanılır. Faites attention. Diqqət edin. Le verbe préparer et jouer se conjuguent avec le verbe avoir au passé composé. Préparer hazırlamaq, jouer oynamaq feilləri keçmiş zamanda avoir feillə təsrif olunurlar. Ona görə də onlar məhsul növdə işləniblər. Attention, diqqət, il y a une petite nuance, balaca bir nuance var. Les verbes avoir et être, avoir və être feilləri ne s'emploient pas à la forme passive. Məhsul növdə işlənmirlər. En même temps, eyni zamanda, les verbes qui se conjuguent avec le verbe être au passé composé, yəni keçmiş zamanda être feillə təsrif olunan feillər ne s'emploient pas à la forme passive. Məhsul növdə işlənmirlər. À la forme passive, məhsul növdə, on définit le temps avec le verbe être. Zaman être feili ilə müəyyən olunur. Donc, le temps dépend du verbe être. Deməli, zaman être feilindən asılıdır. Maintenant, regardons quelques exemples. İndi isə bir neçə nümunəyə baxaq. Premier exemple, birinci nümunə. Le président est élu par le peuple. Prezident xalq tərəfindən seçilir. Est élu, seçilir, c'est le présent de l'indicatif. İndiki zamandır. Deuxième exemple, ikinci nümunə. Le président a été élu par le peuple. Prezident xalq tərəfindən seçilib. A été élu, seçilib, c'est le passé composé. Bu, passé composé, yəni keçmiş zamandır. Troisième exemple, üçüncü nümunə. Le président était élu par le peuple. Prezident xalq tərəfindən seçilirdi. Était élu, seçilirdi, c'est l'imparfait de l'indicatif. Imparfait, yəni bitməmiş keçmiş zamandır. Le président sera élu par le peuple. Prezident xalq tərəfindən seçiləcək. Sera élu, seçiləcək, c'est le futur simple. Gələcək zamandır. Le président avait été élu par le peuple. Prezident xalq tərəfindən seçilmişdi. Avait été élu, seçilmişdi, c'est le plus que parfait. Plus que parfait, yəni uzaq keçmiş zamandır. Le président fut élu par le peuple. Prezident xalq tərəfindən seçildi. Fut élu, seçildi, c'est le passé simple. Passé simple zamanıdır. Le président va être élu par le peuple. Prezident xalq tərəfindən seçiləcək. Va être élu, seçiləcək, c'est le futur proche. Futur proche, yəni yaxın gələcək zamandır. On construit aussi la forme passive avec le pronom on. Passiv forma on əvəzi ilə də düzəlir. Avec le pronom on əvəzi ilə le complément d'agent ne s'utilise pas. İcraatı tamamlıq istifadə olunmur. Par exemple, məsələn,
On compose la musique. Ou yaxud la musique est composée. Musiqi bəstələnir. Les deux phrases ont la même traduction. Hər iki cümlənin eyni tərcüməsi var. L'autre exemple. Digər nümunə. On lit un roman. Ou yaxud le roman est lu. Roman oxunur. Ne confondez pas. Qarışdırmayın. La préposition par sözünüsü s'utilise devant certains noms. Bəzi isimlərin qarşısında işlənir. Mais ce n'est pas la forme passive. Amma bu məhsul növ deyil. Il faut les mémoriser. Onları əzbərləmək lazımdır. Par cœur, əzbər. Par jour, gündə. Par terre, yerə, yerdə. Par erreur, səhvən. Par hasard, təsadüfən. Par contre, əksinə. Par ici, buradan. Par là, oradan. Par exemple, məsələn. Par bonheur, xoşbəxtlikdən. Par malheur, bədbəxtlikdən. Par semaine, həftədə. Par la fenêtre, pəncərədən. Par le nom, adı ilə. Par le train, qatarla, etc. Voilà, la leçon est déjà terminée. Dərs artıq sona çatdı. Merci pour votre attention. Diqqətiniz üçün çox sağ olun. Sonda bir elan nəzərinizə çatdırmaq istəyirəm. 1 sentyabr tarixindən müəllimlərin işə qəbul imtahanına onlayn dərslərimiz başlanır. Dərslər həftədə 3 dəfə 1,5 saat olmaqla Zoom proqramında keçirilir. Dərslər haqqında daha ətraflı məlumat əldə etmək istəyən müəllimlər göstərilən telefon nömrəsi ilə mənimlə əlaqə saxlaya bilərlər. Alors, soignez-vous bien, özünüzə yaxşı baxın. À la prochaine fois, à la prochaine leçon. Gələn dərsə qədər. À bientôt. Hələlik.